Salam dəyərli futbol sevərlər, dəyərli Qarabağ sevərlər. Sizdə möhtəşəm xəbərim var. İlk hissəyə yekunlaşdı. Qarabağ komandası 1-0 hesabı ilə öndədir. Təbrik edirəm bütün Qarabağ azarkeşlərini. Ümid edirəm ki, ikinci hissədə də bizim üçün sərfəli nəticə əldə olunacaq və şərhlər bölümündə oyunun ümumi hesabını qeyd edəcəm dəyərli izləyicilər. Videonu izləyənlər şərhlər bölümündə həm fikirlərini yaza bilərlər, həm də oyunun ümumi hesabı ilə tanış ola bilərlər. Oyunun birinci hissəsi barəsində onu demək olar ki, ilk dəqiqələrdə Viktoriya Pilsen komandası daha üstün oyun nümayiş etdirdi. Getdikcə isə Qarabağ komandası tarazlıq yaratdı və son dəqiqələrdə artıq üstünlüyü də ələ keçirdi. Belə ki 38-ci dəqiqədə Filip Ozovic Qarabağın qolunu vurdu və bundan sonra rəqib özünü daha da itirdi və bir neçə sarı vərəqə ilə cəzalandırıldı. Ümumilikdə birinci hissədə 4 sarı vərəqə göstərildi. Qarabağın heyətində Luka Qugaşvili ehtiyatda olan qapçı sarı vərəqə aldı. Həmin anı gözümdən qaçırdım dəyərli izləyicilər. Nəyə görə sarı vərəqə verildiyini, ehtiyatda oturan futbolçuya nəyə görə sarı vərəqə verildiyini bilmədim. Əgər sizlərdən bilənlər varsa şərhlər bölümündə qeyd edin. Digər yoldaşlar da oradan oxuyub bilsinlər. Rəqib komandadan isə 38-ci dəqiqədə Pernikanın cərimə meydançası yaxınlığındakı kobudluğundan sonra sarı vərəqə aldı və daha sonra elə dərhal qapılarında qol gördülər. Bundan sonra rəqib özünü bir qədər də itirdi və gərginləşməyə başladı. 40-cı və 43-cü dəqiqələrdə isə Skora və Vasilav Yemelka sarı vərəqə ilə cəzalandırıldı. Birinci hissənin sonları bizim üçün çox uğurlu oldu. Rəqib komandanın heyətində 3 sarı vərəqə var və bu o deməkdir ki, əgər ikinci hissədə bu futbolçularına hər hansı bir sarı vərəqə, daha bir sarı vərəqə alarsa, bu qırmızı vərəqə ilə nəticələnəcək və rəqib komandanın azlıqda qalması bizim üçün əlverişli nəticə ola bilər. Düzdür, əgər hər hansı bir futbolçu ikinci sarı vərəqəni almazsa, bu vərəqələr zaten qrup mərhələsinə düşən komandadan silinir. Yəni, nəzərə alsaq ki, Viktoriya Pilsen komandası Qarabağ ulusa belə Avroliqanın qrup mərhələsinə düşəcək. Qarabağ komandası isə Çempionlar Liqasının qrupuna gedəcək. Ümumiyyətlə, qruplara yüksələcək hər iki komanda və ona görə də sarı vərəqələr silinəcək. Ancaq bu sarı vərəqələrin verilməsi bizim üçün o tərəfdən faydalıdır ki, ikinci hissədə bu futbolçularına hər hansı biri sarı vərəqə alarsa, daha bir sarı vərəqə alarsa, qırmızı vərəqə ilə nəticələnəcək və rəqib azlıqda qalacaq. Uğurlar diləyirik Qarabağa. Oyundan sonra yenidən sizlərə məlumat paylaşacağım dəyərli izləyicilər. Kanala abunə olun, bildirişləri açın, videonu bəyənin və şərhlər bölümündə çoxlu fikirlər yazmağı unutmayın. İndi isə sizə hələlik deyirəm, bir qədər sonra görüşəcəyik.